Təəssüflər olsun ki, indiki gənclər bir, ən yaşlısı isə 3 illik həyat planı qurur. Halbuki uzun müddətli ən az 15 illik həyatı planlamaq insanın psixikasına və fəaliyyətinə müsbət təsir edir. Bu fikri neyroelm və psixolingvistika üzrə aparıcı ekspertlərdən biri, Kognitiv Tədqiqatlar İnstitutunun direktoru, Sankt-Peterburq Dövlət Universitetinin professoru və Rusiya Təhsil Akademiyasının akademiki Tatyana Çerniqovskaya deyib. 15 illik plan qurulan zaman insan ömrü boyu getdiyi istiqaməti müəyyən edir və həyat şəraitindən asılı olmayaraq daha əzimlə irəliləyir. 15 il hər hansısa bir nəsnəyə əmək sərf etmək isə artıq sizi seçdiyiniz yolda peşəkar birinə çevirir deyə alim əlavə edib. Çerniqovskaya peşənizdən asılı olmayaraq xarici dil öyrənməyi də məsləhət görüb. Akademik bildirib ki, bir neçə dil öyrənən insanların potensial Alzheimer xəstəliyini ertələdiyini sübut edən araşdırmalar var. Bu, onların xarici dilləri yaxşı bilib-bilməmələri ilə bağlı deyil. Fərqli sistemləri öyrənmək faktı beyni inkişaf etdirir deyə ekspert vurğulayıb.